Ballar hər birinizi xoş gördük. Necəsiz? Ümid edirəm ki, yaxşısız gözəl ballar. Bugünlərin mən sizə bucaqların ölçülməsi və qurulması dərsinin izahını verəcəm. Bundan əvvəlki videomuzda izah olunmuşdu. İndi isə yenə həmin dərsə aid bir neçə tapşırıq var və biz onları birlikdə həll edəcəyik. Bunun üçün siz ilk növbədə birinci tapşırıqda bizə deyir ki, verilmiş bucaqları ölçün və dəftərinizdə çəkin. Siz transporter götürüb, mərkəzi bucağı sıfır nöqtəsinə yerləşdirirsiniz. Daha sonra isə bucağını tapırsınız. Gəlin baxaq. Birinci bucaq A, C, B bucağıdır. Deməli, onun dərəcəsini tapırsınız ki, 110 dərəcədir və bunu istəyir ki, dəftərinizdə çəkəsiniz. İndi biz sabitləmişik. Bir mərkəz nöqtəmi götürmüşəm. C, B şüasını çəkdim. Daha sonra tapdım ki, bucağım 110 dərəcədir. 110 dərəcənin olduğu yeri qeyd edirəm. Qeyd etdikdən sonra transportumu götürürəm kənara və bucağımı bu şəkildə qeyd edirəm. Yazıram. Bucaq 110 dərəcədir. Bucaq yazırsınız. A, C, B. Bərabərdir 110 dərəcə. Bu birincisi idi. Keçək indi digər ikincisinə. İkincisində bizdə nədir? Bucaq N, M, O bucağıdır. Yenə mərkəz nöqtəmi qeyd edirəm. Mərkəz nöqtəmi qeyd edirəm. Əvvəlcə siz ölçürsünüz. Ölçdükdən sonra görürsünüz ki, bucaq N, M, O bucağı 35 dərəcədir. Və onu götürürsünüz, dəftərinizdə çəkirsiniz. Yenə bir xətt çəkirsiniz. Çəkdikdən sonra 35 dərəcənin yerini təyin edirsiniz. Transportu götürüb şəkil çəkirsiniz. Bucaq N, M, O 35 dərəcədir. Biz bunu təyin etdik. Şəklini çəkdik. İndi keçirik digərinə. Bucaq P, O, R. Bucaq P, O, R. Əvvəlcə bunu ölçürsünüz. Transportu qoyub yenə ölçürsünüz. Ölçdükdən sonra görürsünüz ki, 55 dərəcədir. Və biz bunun transportundan şəklini çəkirik. Yenə mərkəzini təyin edirik. Əli 5 dərəcəni tapırıq. Və adlarını yazırıq. İndi keçək dördüncü bucağımıza. K, L, M. Yenə mərkəzi təyin edin. K, bucaq K, L, M. Bərabərdir. Ölçsəniz görərsiniz ki, bu 75 dərəcədir. İndi gəlin bizə çəkək.
75 dərəcənin olduğu yeri təyin edək və xəttimizi çəkək. K, L, M. Yazdıqdan sonra bu artıq deməli, biz artıq birinci tapşırığı yekunlaşdırdıq. Bu da 75 dərəcə oldu. Siz də bu şəkildə dəftərinizdə çəkirsiniz. Daha sonra ikinci tapşırıqda bizə nə deyir? Bucaq A, B, C dərəcə ölçüsü hansına daha yaxındır? 100 dərəcəyə, 90 dərəcəyə, yoxsa 30 dərəcəyə? Siz diqqət eləsəz görərsiniz ki, bucaq iti bucaqdır. 100 dərəcə kör bucaqdır. A'daki ola bilməz. Kör bucaq daha böyük olur. B-də 90 dərəcə qoyub, o da düz bucaqdır. Ola bilməz. Hər halda düzgün cavab 30 dərəcə olacaq ki, iti bucaq 30 dərəcəyə bərabərdir. Keçək, bunu siz dəftərinizə yazarsınız. Misal 2, C variantını qeyd edərsiniz. Asan bir şeydir. Düşünürəm ki, çətinlik çəkməzsiniz. Geçək tapşırıq 3'e baxaq. Tapşırıq 3'de bizə nə deyir? Gəlin əvvəl yazaq tapşırıq 3. Tapşırıq 3. Tapşırıq 3'de bizə nə deyir? Şəkillər üzərində sual işarəsi ilə qeyd olunmuş bucaqların növünü müəyyənləşdirin. Ölçüləri əvvəlcə təxmini söyləyin, sonra ölçün. Gəlin baxaq. Birinci təyyarədir. Sual işarəsini deyir ki, bucağın növünü təyin edin. Görsüz kör bucaqdır. Haradasa bu təxmini nə qədər ola bilər? 120-130 dərəcə, yəni 90 dərəcədən böyükdürsə, siz də bunu ölçsəniz, görərsiniz ki, təyyarə. Təyyarədə deməli, kördü birincisi 130 dərəcədir. Sonra digər bu hissəsinə baxın, görəcəksiniz ki, iti bucaqdır. Təxmini desəz hardasa 40-50 dərəcə ola bilər. Ölçsəniz görəcəksiniz ki, 45-dir. Siz əvvəlcə bunu təxmini yazın. Bizdən əvvəlcə təxmini söyləyin, sonra ölçün. Yəni, təxmini öz-özünüzə deməlisiniz, dəqiq ölçülərini isə yazmalısınız. İti bucağımız isə 45 dərəcədir. Gələk baxaq bura. Bu həmin digəri. Ağacla insan arası, ağacın o bucağının arasındakı olan ölçünü istəyir bizdən. Sizcə bura nə qədər ola bilər? Görürsünüz, kör bucaqdır. Yetəri qədər açılıbdır. Bu da hardasa 110-130 arası ola bilər. Ölçsəniz görərsiniz ki, 120 dərəcədir. Ağac yazıram buna. Deməli, ağac kör 120 dərəcə. Siz özünüzü transportu götürüb üzərində ölçü edə bilərsiniz. Buna yazım adam. Adamın ayağının arasındakı bucaq təxmini nə qədər ola bilər? Görürsünüz, iti bucaqdır. Yazacaqsa adı iti bucaqdır. Ölçsəniz görərsiniz ki, 60 dərəcədir. Qayçıya baxaq. Qayçı görürsünüz ki, iti bucaqdır. Çox azdır. 35-40 arası daha bəlkə də az təxmin edirsiniz. İti bucaq yazırsınız. İtidir. Dərəcəsini təyin edirsiniz. Dərəcəsini transportorla ölçsəniz. Transportorla ölçdüyünüz zaman görəcəksiniz ki, 30 dərəcədir. Çalışma 4. Dəftərinizdə 70 dərəcəli və 120 dərəcəli bucaqlar çəkin. Yazaq tapşırıq 4. Dəftərinizdə deməli deyir ki, 70 və 120 dərəcəli. Gəlin
Çəkək. Deməli 70 dərəcəli çəkməyimi istəyir. Əvvəl bir düz xəttimi çəkirəm. Sonra 70 dərəcənin dayandığı xətti işarələyib xəttimi çəkirəm. Bu oldu mənim 70 dərəcəlim. İndi mən deməli 120 dərəcəli çəkəcəm. Çəkək 120 dərəcəmizi. Əvvəlcə mərkəz nöqtəmi qeyd edirəm. Bir düz xətt çəkdikdən sonra 120 dərəcənin olduğu yeri təyin edirəm və xəttimi çəkirəm. Transporterimi götürürəm. İndi başlayıram adlandırmağa. Buna verək məsələn L D P. Bucağımızın adı olsun. Bucaq L D P bucağı olsun. Neçə dərəcə çəkdik bunu? 70 dərəcə. Burasını da qeyd edə bilərsiniz 70 dərəcə. Yenə gəlin buna da bir ad verək. Bucaq olsun B Y F. Bucaq B Y F bucağı bərabərdir 120 dərəcə. 120 dərəcə. Tapşırıq 4-də həll etdik. Tapşırıq 5-də bizə nə deyir? Gəlin baxaq. Tapşırıq 5-də bizə deyir ki, bucaqlar haqqında deyilmiş aşağıda fikirlərdən hansı səhvdir? 90 dərəcədən kiçik bucaqlar iti bucaqdır. Bəli, biz demişdik ki, iti bucaq 0 ilə 90 dərəcə arasında yerləşir. Kör bucaq açıq bucaqdan kiçikdir. Bu da doğrudur. Çünki biz demişdik ki, deməli, kör bucaq 180-dən kiçik, 90-dan böyükdür. O zaman bu fikirdə doğru olmuş olur. Kör bucağın ölçüsü 90 ilə 180 arasında, bəli, bu fikirdə doğrudur. D variantı deyir ki, 190 dərəcəli bucaq iti bucaqdır. Biz demişdik ki, iti bucağımız 0 ilə 90 dərəcə arasında yerləşir. Yəni 90 dərəcədən kiçik olmalıdır. 110 dərəcə isə 90 dərəcədən böyük olduğuna görə bu variantımız səhv olmuş olacaq. Keçək digərinə. Deyir tapşırıq 6-da. Şəkildəki bucaq 45 dərəcədir. Bu bucağa görə hansı bucaq 30 dərəcəni, hansı 55 dərəcə olduğunu söyləmək olar. Deməli, baxın, 45 dərəcədən digər bucağa fikir versəz, görərsiniz ki, biraz böyükdür. Mənə də 2 dənə veribdir. Bir 30 verib, bir 55 veribdir. Deməli, bura 55 dərəcə uyğun gələcək. Digərinə qalanda isə görürsünüz 45-dən kiçik olduğunu görür. Burada 30 dərəcə olduğunu söyləmək olar. Keçək digər sualımıza. Tapşırıq 7-də deyir ki, qrup üzvləri kağızın üzərinə qoymaqla şəkildə göstərildiyi qaydada barmaqlarının əmələ gətirdiyi bucaqları çəkir və ölçürlər. Onlar barmaqlarını mümkün qədər geniş açmağa çalışırlar. Bax, burada əl işarəsi var, düzdürmü? Siz də öz əlinizi qoyursunuz bir dəftərin üzərinə. Barmaqlarınızı maksimum dərəcədə geniş açırsınız. Sonra o ki, barmaqlarınızı açıq qoymuşsunuzsa, həmin bu barmaqların arasını çəkin. Bu şəkildə çəkin. Sonra əlinizi götürün. Əlinizi götürdükdən sonra başının transporterinin hər bir bucağın arasını ölçməyə başlayın. Görün ki, nə qədər olubdur. Bu, sizin fərdi edə biləcəyiniz və yaxud da müəllimlə sinifdə qrup şəklində edəcəyiniz bir işdir. Yəni, hər kəsin öz barmağı ölçüsünü açır və neçə dərəcə olduğunu təyin edir. Yəni, burada mən bunu edə bilməyəcəm. Siz özünüz barmaqlarınızı açacaqsınız. Aralarındakı bucaqların şəklini xətt keşlə və yaxud da qələmlə çəkirsiniz onu. Sonra transporterlə həmin bucağını təyin edirsiniz. Bu şəkildə qeyd edirsiniz. Yəni, amma barmaqlarınızı mümkün qədər geniş açın ki, bucaqlar yetib biraz iri alınsın, yaxşı alınsın. Gözəl ballarımız bugünlük dərsimiz bu qədər. Hələlik əziz ballar, özünüzə yaxşı baxmağı unutmayın.